Fitnə çox qorxulu şeydir, möhtərəm qardaşlar. Müsəlman fitnədən oddan qorxan kimi qorxmalıdır. Müsəlman fitnədən oddan qorxan kimi qorxmalıdır, möhtərəm qardaşlar. Muhammed sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki, İnne beyne yedeyi sa'a fitenen ka qit'a'il leylil muzlim. Qiyamət gününə yaxın fitnə o qədər genişlənəcək ki, gecənin zülməti kim olacaq? Kim hara gedir bilməyəcək. İnsanlar qayırdığını qoyduğunu bilməyəcək. Muhammed sallallahu əleyhi və səlləm başqa bir hədisdə buyurur ki, qiyamət gününə yaxın, yəni fitnə əhli yer üzündə çoxalanda fitnə o qədər genişlənəcək ki, hətta insanların qanları su yerinə axacaq. Nə öldürülən insan bilməyəcək ki, niyə öldürülür? Nə öldürən insan bilməyəcək ki, niyə öldürür? Gedib soruşsan ki, bunu niyə öldürürsən? Bunun qanını niyə su yerinə axıdırsan? Deyəcək ki, bilmirəm. Ortada hədəf olmayacaq. Haq batildən seçilməyəcək, pislik yaxşılıqdan seçilməyəcək, tövhidi küfürdən seçə bilməyəcəklər, əziz qardaşlarım. Ona görə müsəlman ortaya fitnənin çıxmasına bacardığı şəkildə mani olmalıdır. Fitnə baş verdiyi zaman həldən bir hissə olmalıdır, fitnədən bir hissə deyil. Muhammed sallallahu əleyhi və səlləm hədislərdə buyurur, möhtərəm qardaşlar, fitnənin nə qədər təhlükəli olduğunu. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Sətakunu fitən." Fitnələr baş verəcək. "Əl-qaidu fiha xeyrun min əl-qaim." Və o gün oturan insanlar, ayaq üstə duran insanlardan daha xeyirli olacaq. "Vəl-qaim fiha xeyrun min əl-məşi." Ayaq üstə duran insan, yeriyən insandan daha xeyirli olacaq. "Vəl-məşi fiha xeyrun min əs-sa'i." Və o gün yeriyən insan qaçan insandan daha xeyirli olacaq. Bu nəyi göstərir, möhtərəm qardaşlar? Fitnənin ortaya çıxması üçün müsəlman qəti şəkildə fitnənin ortaya çıxmasından qorxmalıdır. Onun səbəbi ilə ortaya fitnə çıxar deyə bundan qorxmalıdır və çəkinməlidir. Və fitnə harada çıxsa onu söndürməyə çalışmalıdır. Və qəti şəkildə fitnə onun tərəfindən baş verməyinə səbəb olmamalıdır. Və nəfsinə hakim olmalıdır. Və dediklərində və əməllərində bunu etməzdən əvvəl və deməzdən qabaq nəfsinə soruşmalıdır ki, görəsən bunda məqsədi Allahın rızasıdır, şəriətin mətləbidir, yoxsa bunun arxasında başqa şey var. İxlasla.com saytı tərəfindən təqdim olundu.